Mən özüm Suraxanı rayonunda olan yoldaşım Qarabağəlli olub. İki uşağım var, ruhu xəstədir. Əziyyət çəkirik, yemək tapmırıq. Özüm Laçın qaşqınıyam, zavodun həyətində yaşayıram. Ay imkanlı qardaşlar, bacılar, istidən bişirik. Baxmağa televizorum yox, bir şeyim yox. Yemək tapmıram, ərzaqdan bir şey tapmıram. Evimdə bir şeyim yoxdur, satan bunları saxlayam. Qalmışam özüm xəstə canımdan belə. İmkanlı şəxslərdən xahiş edirəm bizə kömək eləsin. Tezliklə reseplərim qalıb əlimdə, özüm dava dərman atıram. Dava dərman xəstəsiyim, şəkər xəstəsidir. Mən qalmışam bu xəstələrindən də, özümün dağlım başımdan çıxır. Valla yolu azıb gedirəm, yıxılıram, dururam, başım gicəllənir, halım yoxdur. Halsız vəziyyətdəyəm, ay oğlu, ay imkanlı xəstələr, xahiş edirəm.